Mədəniyyət Nazirliyi Xristiyan İrsimizi Tanıyaq layihəsi çərçivəsində bu dəfə Alman Luteran Kilsəsinin video görüntülərini yayıb. Nazirlikdən bildirilib ki, 1909-cu ildə Almanlar tərəfindən inşa olunan kilsə Azərbaycanın Şəmkir şəhərində yerləşir. Məkan 32 il kilsə, daha sonra isə Mədəniyyət və Müəllimlər Evi, eləcə də Tarix, Diyarşünaslıq Muzeyi kimi fəaliyyət göstərib. Luteran Kilsəsinin bərpası və əsaslı təmiri Mədəniyyət Nazirliyinin təşəbbüsü ilə 2012-ci ildə həyata keçirilib və abidə kimi qorunur.